Salam əziz dostlar, mən Şəhriyar Nadir, xoş gördük. Əziz dostlar, sizdən bir xahişim var, çox xahiş edirəm. Videonu sona qədər izləmədən, videonu anlamadan şərh yazmayın, bu bəzilərinə aiddir. Ona görə də xahiş edirəm, videonu axıra qədər izləyin, videonu anlayın, sonra fikirlərinizi yazın. Normal şəkildə yazılan bütün şərhlərə normal şəkildə cavab verəcəm təbii ki. Öncədən deyim ki, Türkiyədə baş vermiş zəlzələdə həlak olanlara Allah rəhmət eləsin, yaralılara da Allah şəfa versin. Keçirik mövzumuza, əziz dostlar, bu dəfə sosial şəbəkələrdə özlərini qanmaz kimi aparan insanlardan danışacağım. Təbii ki, xalqın gözü tərəzidir, kimin kim olduğunu bilir, dəyərləndirir. Sadəcə məlumatı olmayanlar var, bu adamları tanımayanlar var. Azərbaycan xalqı öz qardaşına yardım etmək üçün dəridən qabıqdan çıxır. Amma bunu öz adlarına yazıb özlərini piyar eləyənlər də var. Lovğalıq eləmirəm, Allah xalqımızı qorusun. Mənim çağırışımla bütün Azərbaycan xalqının qeyrətli olqızları buradadır. Güya ki, xalq onun çağırışına görə ora toplanıb. Sanki Azərbaycanın megastarıdır və bütün xalq onu tanıyır. Mən baş açmıram, sosial şəbəkələrdə 100.000-200.000 adam izləyicisi olanlar özlərini necə ulduz sayırlar. Düşünürlər ki, bütün xalq onları tanıyır, sayır, hörmət eləyir. Gələk TikTok'a. TikTok'da bir çox canlı yayım edənlər ən azından 1-2 gün dözə bilərdiniz. Ən azından 2 gün. Amma sizin vecinizə deyil. Siz öz keyfinizlə yaşayan adamlarsınız. Bəziləri deyir ki, Türkiyədəki sosial şəbəkə fenomenləri Qarabağ müharibəsi vaxtı biz şəhid verəndə onlar da canlı yayım eləyib, deyib gülüb əylənirdilər. Kim dedi ki, onlar düzdü? Onlar qanmazdı. Siz də qanmazsınız. Azərbaycanda olduğu kimi Türkiyədə də qanmazlar var. Kahramanmaraş yıkıldı, Adana yıkıldı, Antep yıkıldı, milyon kişi öldü. Belki buradaki açan, yayın açan ipler de gebermiştir. Rabbim, çok adını güzel vuruyorsun be. Yıkıyorsun yani. Öpüyorum, Allah senden razı olsun. Bu şərəfsiz deyilənə görə erməni millətinin nümayəndəsidir. Türkiyədə yaşayan ermənilərdən biridir. Fərq etmir, türk də ola bilər. Bu üzdən İraq fəlakətə necə sevinir görün. Azərbaycanda da Türkiyədəki kimi zəlzələyə sevinən şərəfsizlər var. Əksəriyyəti də xarici ölkələrin kölələri olan xainlərdir. Məsələ burasındadır ki, Yunan dövləti Türkiyə ilə müharibə edəcək dərəcəyə çatdığı halda zəlzələdə dağıntılar altında qalanları xilas etmək üçün yardım göndərdi. Kütləvi informasiya vasitələrində hamımız türküy mesajını verdi. Adamın düşməni də gərək mərd olsun. Yoxsa bizim içimizdəki, cənubumuzdakı, şimalımızdakı, qərbimizdəki düşmənlərə baxın. Əsas da ermənilərə. Dünyanın ən atxod milləti də düşmən olaraq bizim payımıza düşüb. Mən hal-hazırda bu videonu çəkdiyim ərəfədə girdim internetdən baxdım, 12 mindən çox insan həlak olub, hələ 10 minlərlə insan dağıntılar altındadır. Onların da yəni bu qədər müddət ərzində soyuqda, şaxtada, açlıqdan, susuzluqdan sağ qaldığı da sual altındadır. Onların neçəsinin sağ və yaxud da ölü olduğu bilinmir hələ. 12 min deyirəm, 12 nəfər yox, 12 min insan. Hələ bu təkcə Türkiyədədir, ya. Bunun Suriyası da var. Orada rəqəmlər tam dəqiq deyil deyə bilmədim. Çünki oranı İranla Rusiya elə bloklayıblar ki, dünyaya yazıqların çıxışları da yoxdur. Heç kəs də bilmir ora necə yardım göndərsin. Əziz dostlar, çox xahiş edirəm, videonu anlamadan, sona qədər izləmədən fikirlərinizi yazmayın. Normal yazılan tənqidi şərhlərə də açığam, normal şəkildə cavablarımı verəcəm. Yox, əgər videoda tənqid elədiyim insanların trolları varsa, artıq əskik təhqir filan yazacaqsa, qeyd edeyim ki, həmin insanların profili skrin olunacaq və bütün sosial şəbəkə səhifələrimdə paylaşacağam. Özdə təhqiramiz şəkildə deyim ki, qabaqçadan biləsiniz. Təhqir yazana təhqirlə cavab veriləcək. Yəni, bir sözlə, uzun sözün qısası 37 yaşım var, bilmədiyim söhüş də yoxdur. Ona görə də qabaqçadan xəbərdarlıq edin, çünki ötən videolarımda bu şeyi görmüşəm. Əgər kimsə ağzının qatığını dağıtsa, həmin adamın profilini skrin eləyib, bütün sosial şəbəkə səhifələrimdə paylaşacağım, özdə üstündə təhqirami şəkildə sözlər yazaraq paylaşacağım ki, həmin insanın yaxınları, tanışları görsün ki, onların ətrafında necə bir binamız var. Özünüzə yaxşı baxın dostlar. Helalik.